Donbassdakı münaqişənin gərginləşməsi ehtimalı var. Axaras xəbər verir ki, bunu Rusiya Beynəlxalq Şurasının baş direktoru Andrey Kartunov deyib. Ekspertin sözlərinə görə hazırda münaqişənin kəskinləşməsinə gətirəcək bir sıra amillər mövcuddur. Stat, Ukrayna prezidenti Vladimir Zelenskinin mövqeyi zəifləyir və o, faktiki olaraq bir çox məsələlərdə radikal millətçiləri dinləyir. Bu, əlbəttə ki, gələcək danışıqları çətinləşdirir və eskalasiya riskini artırır. Statın sonu. Kartunovun fikrincə, Kiyev ABŞ-ın Ukraynaya siyasi və bəlkə də hərbi dəstəyini artıra biləcəyini düşünür. Bu isə problemin hərbi yolla həllinə tərəfdar olan qüvvələri ruhlandırır. Ekspert bildirib ki, Qarabağ münaqişəsi də Ukraynanın konfliktin hərbi yolla həlli ilə bağlı mövqeyini gücləndirə bilər. Stat, Qarabağdakı eskalasiya göstərdi ki, diplomatiya köhnə münaqişənin həlli üçün yeganə yol deyil. Əlbəttə, burada nəzərə almaq lazımdır ki, Ukrayna Türkiyə ilə əməkdaşlıq edir. Bu da müəyyən mənada Kiyevdə qüvvələr nisbətinin onun xeyrinə dəyişdiyi təəssüratını yarada bilər. Statın sonu. Əziz izləyicilər, əgər kanalımıza abunə olmamısınızsa, videonun aşağısındakı abunə ol düyməsini və zınqrov işarəsini basın. Videonu bəyənməyiniz və şərh yazmağınız bizim üçün önəmlidir.